Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu Akademiyanın Mərkəz Elmi Kitabxanasında 2018-2019-cu tədris ili üçün ali təhsil müəssisələrinə qəbul imtahanlarında 700 bal toplayan abituriyentlərlə görüş keçirib. Tədbirdə Azərbaycan Milli Elmlər Akademiyasının Aşqarlar Kimyası İnstitutunun direktoru Akademik Vaqif Fərzəliyev, İctimai Elmlər Bölməsinin Akademik Katibi Akademik Nərgiz Axundova, Nəsim Adna Dilçir İnstitutunun direktoru Akademik Mövsün Nağısoylu, Fizika İnstitutu direktorunun Elmi İşlər üzrə müavini Akademik Cavad Abdi Bakı Dövlət Universitetinin Riyazi Fizika Tənlikləri Kafedrasının müdiri Akademik Yusif Məmmədov, Bakı Dövlət Universitetinin Mənbəşünaslıq, Tarixşünaslıq və Metodika Kafedrasının müdiri Professor Anar İskəndərli, Akademiyanın Gənc Ali Mütəxəssislər Şurasının sədri Famin Salmanov, Bilik Fondunun əməkdaşları və tələbə adını qazanmış abituriyentlərin valideynləri iştirak ediblər. Bilik Fondunun icraçı direktoru Oktay Səmədov tələbələri əldə etdikləri yüksək nəticəyə görə təbrik edib, onlara uğurlar arzulayıb. Oktay Səmədov Prezident İlham Əliyevin sərəncamı ilə Prezident təqaüdünə layiq görülmüş gəncləri bundan sonra daha da səylə çalışmağa, Azərbaycanın gələcəyi üçün savadlı və gərəkli kadrlar kimi yetişməyə, ölkənin insan kapitalını zənginləşdirməyə çağırıb. 29 nəfər yüksək bal toplamış gənc bugün elm məbədi olan Akademiyanın Mərkəz Elmi Kitabxanasında Respublikamızın görkəmli alimlərinə görüşür, onların öyüd nəsihətlərini dinləyir. Biz onları təbrik edirik, təbriklər çoxdur, həm yüksək bal topladıqlarına görə. Öndə gedən gənclərimizdir bu uşaqlar. Fərz eləyin ki, bir dənə də səhv etmədən orta məktəb proqramı üzrə, bütün fənlər üzrə suallara doğru düzgün cavab veriblər. İkinci təbrik ondan ibarətdir ki, iki gün bundan öncə ölkə başçısı Cənab Prezident İlham Əliyevin sərəncamı ilə 102 nəfər yüksək bal toplamış gəncə Prezident təqaüdü təyin olundu. Onların içində bu 29 nəfər də var. Görüşdə çıxış edən alimlər təhsilin elmi inteqrasiyası prosesinin sürətlə davam etdiyini qeyd ediblər. Qəbul imtahanlarında yüksək bal toplayan tələbələrlə alimlərin bir araya gəlməsinin ənənəvi hal alacağına əminliklərini ifadə ediblər. Bu yüksək bal yığan gənclər bütün respublikanın gələcək inkişaf potensialıdır. O gənclər ki, belə yüksək bal yığıb, deməli onun biliyi, onun qavramaq səviyyəsi, qabiliyyəti həddindən artıq yüksəkdir. Bax, bu görüşün də məqsədi ondan ibarətdir ki, onları gələcək həyat üçün maraqlandırmaq, onları istiqamətləndirmək ki, hansı istiqamətdə getsələr, tək özləri üçün yox, respublika, xalq üçün o daha dəyərli olar. O istiqamətlərdən də ən ümumdəsi elmdir. Müstəqil həyata qədəm qoyan tələbələr tanınmış elm xadimlərinin elm təhsil sahəsində uğur qazanmaq, həyatda layiqli yerlərini tutmaq, gərəkli vətəndaş olmaq üçün verdikləri dəyərli tövsiyələri dinləyib, onları maraqlandıran suallara ətraflı cavab alıblar. Göstərilən diqqətə görə Bilik Fonduna minnətdarlığını bildirən tələbələr bilik və bacarıqları ilə təhsil alacaqları ali müəssisələrdə göstərilən etimadı doğrulacaqlarını qeyd ediblər. Alimlərlə bir yerdə olmaq qürur hissi duyuram, çox qürur hissi duyuram. Yəni onlar inşallah gələcəkdə yəni onlar kimi elm adam olmaq istəyirəm. Əslində yəni istəyim mühəndis olmaqdır. Yəni də yəni çalışacağam öz dünya görüşümü inkişaf elətdirim, kitablar çox oxuyum, bədii elmi kitablar. Bu gün akademiklərlə, həmişə ekran arxasında gördüyümüz insanlarla bizə görüş təşkil olunacaq. Bu özü çox böyük bir insana fəxr hissidir ki, yəni, bu gənc yaşımızda, yəni hələ 18 yaşım var, yəni bu yaşda bu qədər yerə gəlib çatmaq insana çox böyük fəxr hiss verir və daha çox stimul verir gələcəkdə daha irəli getməyə. Həmçinin gələcək abituriyentlərə öz məsləhətimi bildirmək istəyirəm ki, əyləncələrə çox vaxt sərf etməsinlər və insanda yalnız hər şeyə maraq lazımdır və məsuliyyətli yanaşmalıdırlar hər şeyə. Görüşün sonunda alimlər 700 bal toplayan abituriyentlərə Bilik Fondunun xüsusi təbriknamələrini və hədiyyələrini təqdim ediblər. Nigar Abbasova, Agil Məhərəmov, Ramil Əzizov, Fərid Təşimov, Elm TV.